Xoş gördük dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Sizə bu günlər mənim Xırdalanla belə bir 2 mərtəbəli mini villa çəkib təqdim edirəm. Xırdalanın Heydər Əliyev prospektinə hardasa 200-250 metr içəridə yerləşmə yeri Milyonerlər məhəlləsidir. Xırdalanda 2-ci Milyonerlər məhəlləsi. Şəxsi tikilidir, bax bura onun həyətidir. Çək qardaş görsət buranı. Bax burada maşın, 3 dənə maşın rahat girir həyətinə. Düzdür, burada evdə yaşayış uzun müddət yoxdur, biraz baxımsızlıqdır həyət. Amma şəxsi tikilidir, 2 mərtəbəlidir, 4 otaqlıdır. Burada da onun bağı, bağçası var. Burada 6 sotun içindədir, 6 sotun içində. Burada cürbəcür meyvə ağacları da var. Görürsünüz, bu meyvə ağacları, gül, çiçək, zat, hamısı. Yəni şəxsi adam üçün özü tikib, burada bütün bu şəraiti də o yaradıb. Ev makler evi deyil. Burada bax, ağacları sulamaq üçün də bu cür suvarma sistemi də çəkilib. Bax, burada görürsünüz də. İstədiyiniz meyvə ağacları var burada. Hər cür, gilasdır, almadır, heyvadır. Bax, burada boş yeri də var, belə bir yeri. Gələcəkdə nəysə tikə bilərsiniz. Düzdür, burada indi biraz baxımsızlıqdır. Bu hissəni də görürsünüz, bu hissədə də köhnə, böyük hissədə də köhnə tikilisi var. Əlavə də onu gələcəkdə nəysə istifadə etmək olar. Gəlin keçək evə, evdə çəkilişimizi sizə göstərək. 4 otaqlıdır, şəxsi tikilidir. Sənəd də nədir? Kupça, tam mülkiyyət, tam mülkiyyətdir sənəd. Buradan kürsüsünü də görürsünüz. Bu hissədə də, böyürdə də yeri var. Kürsüsü də belə bir kürsülüdür. Burada da oturub durmaq üçün yeri var. Fikrini verin bu hissədə. Keçək evin içərisinə. Evin içərisindən sizə çəkilişimizi təqdim edək. Mətbəxdir. Evdə bu mətbəx qalacaq. Burada kombi, radiatorları, aparatı, zadı hamısı evdə qalacaq. Yəni mətbəx çıxası deyil hal-hazırda. Burada onun qonaq otağıdır. Belə bir qonaq otağıdır, 2 pəncərəsi var. Doğrudan da təmiri çox gözəldir. Ev çoxdan da yaşayış yoxdur, amma qəşəng qalıb. Təmirinə söz ola bilməz. Təmiz evdir. 2 mərtəbəli. Aşağıda ayaq yolusu, hamamı ayrıcadır. Bu hissədə mən sizə çəkib təqdim edəcəm. Burada görürsünüz, ayaq yolusu ayrıca, hamamı da ayrıcadır. Burada da əlavə şkafı, zadı, burada əlavə banka yığmaq üçün əlavə yerləri də var. Çıxaq 2-ci mərtəbəyə, 2-ci mərtəbədən də çəkilişi çəkək, tamamlayaq. 2-ci mərtəbədə yenə də 2 dənə sanitar qovşağıdır. Burada. Bu hamamı da ayrıca. Bu da ayaq yolusudur. Bu hissədə ayaq yolusudur. 3 otaq, 2 hamam tualet yuxarıdadır. Burada yataq otaqlarına bir hissəsidir. Burada əşyalar hamısı qalacaq. Evdə kondisioneri, otaqların kondisioneri var hal-hazırda. Bunlar qalacaq. Heç nə evdən çıxmayacaq. Yəni bu cürdə satılır. Qiyməti 210.000 manata. Bu da onun yuxarıdakı zalıdır. Bu hissə zalıdır. Burada eyvanı da var, uzun eyvanı. Hal-hazırda bağlıdır. Eyvanın uzunluğu da var. Burada bağça da görsənir pəncərəsi. 2 pəncərəsi var. Rahatlıqla bir balkona çıxış yeridir. Doğrudan da çox gözəl təmiri də qalıb. Keçək axırıncı otağımızda çəkək. Burada yataq otaqdır. Kondisioner qalacaq. Yəni heç nə çıxmayacaq. Təmirinə söz ola bilməz. Çox gözəl təmir olunur. Qiymət ipotekaya yararlıdır. Tam mülkiyyətdir. Qiyməti 210.000 manat. Zəng edin, bizlə əlaqə saxlayın, gəlin. Bu evi mən sizin üçün aşağıda alacağım. İnşallah əlaqə saxlayın. Bizim